Bugün de toplaşmışıq ki, yeniden Azerbaycan hakkında biliklerimizi artıraq. Boşluqlarımda kitab oxumaq istəyirəm. Daha çox şəhərlər haqqında intellektual yarışlara baxıram. Yani, intellektual yarışlara da qatılıram. Bakı Dövlət Universitetində coğrafiya fakültəsini qəbul olmuşam. Maraqlarım əsasında kitab oxumaq. İntellektual oyunlara getməyi və izləməyi çox sevirəm. Vətə qalib olmuşam əlaçıda. Üçüncü mövsüm 10-cu oyunun qalib olmuşam. 17 yaşım var, 3-cü qrupa hazırlaşıram. Polis Akademiyasına hazırlaşmaq istəyirəm. Necə? Polis Akademiyasına. Polis Akademiyasına? Oyunlarımız hələ davam edəcək və elin qalibi adı uğrunda mübarizə aparacaq, namizədləri sizə tanıdacaq.